Arendaz kanalının izleyicileri, hər vaxtınız xeyir olsun. Xırdalandayıq. Mərkəzi prospektin kənarında yerləşir. İki otaqlı həyət evi çəkib sizə təqdim edəcəm. Tam olaraq yol kənarında yerləşir. Belə xudmani bir həyəti var. Çox əla bir yerdə yerləşir evimiz. Həqiqətən gözəl bir yerdə yerləşir. Tam olaraq, təkrar bir də qeyd edirəm, mərkəzi yolun kənarında yerləşir. İki otaqlıdır. Evin ümumi çöldən görünüşünü çəkib sizə göstərirəm. Çox əla bir variantdır, çox əla bir təklifdir həqiqətən. Xudmani bir həyəti var. Yerdən kürsülüdür. Yaşayışa tam hazır. İki otaqlı. Evdən çıxdınız dayanacaq, məktəb, park, böyük set marketlər. Təcili satıldığı üçün dəyərindən çox-çox aşağı qiymətə təklif olunur. 37.500 manata. Koridor sistemli, iki otaqlı. Otaqları kifayət qədər iri ölçüdədir. Hal-hazırda dəhlizini çəkib sizə göstərirəm. Döşəməsi laminatdır. Sağda yerləşir evimizin qonaq otağı. ...25 kvadrat metr qonaq otağı var. Mənim nömrələrim ekranın sağ yuxarı küncündə çıxacaq. 077-402-69-89. Kombisi var. Qonaq otağını göstərirəm sizə, görürsünüz. İri ölçüdə qonaq otağı var. Zəng vurun, qeyd olunan nömrə ilə əlaqə saxlayın. Görüşəyin, evə baxağın. Qiymətində cüzi endirim də etmək olar. Burada yerləşir digər bir otağımız. Yataq otağıdır, baxın, görürsünüz. Səliqəli təmiri var. Sanitar qovşağa baxağın. Yerləşmə yeri əla bir yerdir həqiqətən. Burada isə yerləşir mətbəx sahəsi. Buranın da pəncərəsi öz həyətinə açılır. Qiymət 37.500 manat. Bugünə bu qədər. Sağ olun, salamat qalın.